özümüzü və insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Klinik psixoloq Şahin Əliyev növbəti sualı cavablandırır. Ancaq keçmiş xatirələrlə yaşayıram. Bugünümə və gələcəyimə fokuslanmıram. Nə edə bilərəm? Keçmiş xatirələrlə yaşamaq travmanın göstəricisidir. Bunu bir metafora ilə deyim. Düşünün ki, evinizdə bir zirzəmi var və o zirzəminin içində böyük məxluqlar yaşayır, mövcud olmayan məxluqlar. Və bunlar təhlükəlidir, amma siz bundan xəbərdarsınız, amma o məxluqların üstünü zirzəmi ilə bağlamışsınız və hətta ağzını da qıfıllamışsınız və imkan vermişsiniz ki, onlar oradan çıxsınlar. Amma evdən uzaqlaşsaz da, bilirsiniz ki, ağlınızın bir küncündə bir yerdə qalır ki, orada məni gözləyən bir təhlükə var. Mən nə zaman ora getsəm, mən onlarla qarşılaşmalıyam. Bax bu keçmişdir. Yəni biz keçmişin üstündən keçə bilərik, amma keçmiş həmişə silinmir. Beyin qutumuza daxil olan hər şey beynimizdə qalır, amma nələr bizi narahat edir? O hadisələr ki, hisslərlə birləşirlər. Yəni bizdə ya müsbət bir emosiya yaradırlar və yaxud da ki neqativ emosiya yaradırlar. Bunlar həmişə bizim yaddaşımızda qalır. Amma zaman keçdikdən sonra, həyatımızda hər şey yerbəyer olduqdan sonra artıq özümüzə zaman qaldıqda həmin o xatirələr bizim yadımıza düşür və biz onları həll etmədiyimiz təqdirdə də biz qabağa gedə bilmirik və irəliləyə bilmirik.